Yay aylarında malyariya kimi xəstəliklərdən, qaşınmadan qorunmaq üçün istifadə edilən həşərat qovucu vasitələrin kimyəvi tərkibi uşaqlarda allergik reaksiyalar yaradır. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan pediatr Aytən İsmailzadə deyib. Cərəyənə taxılan müxtəlif kimyəvi tərkibli dərman vasitələrindən uzaq olmaq lazımdır. Necə ki, bunlar hamilələr olan, onlar üçün olmaz, hamilələr üçün olmaz, eləcə də uşaqlar üçün də olmaz. Yəni uşaqların yataq otaqlarında bunların istifadə edilməsin. Hava vasitəsilə onlar onu udurlar və bu bədənin zəhərlənməsinə gətirib çıxara bilər. Kəskin zəhərlənmə yox, amma xroniki zəhərlənmə ola bilər. Davamlı bu yay boyunca bütün hər gün bunu onlar nəfəslərinə alsalar. Bəzən də spreylərdən istifadə edirlər. Və bu spreylərin tərkibini əgər bilmirlərsə, konkret nədir bunun tərkibi, onu istifadə etməsinə. Çünki dəri vasitəsilə yenə qana sorula bilər. Pediatr qeyd edib ki, valideynlər uşaqları üçün tərkibində efir yağları, xüsusən də lavanda yağı olan vasitələrdən istifadə etsələr, övladlarını ağcaqanadlardan təbii üsulla qoruya bilərlər. Bəzi uşaq kosmetik vasitələr şirkətləri var, hansı ki, xüsusi nəzarətlə istehsal olunur, ancaq onun tərkibində elə bir efir yağları olur ki, bundan sonra heç bir zərəri yoxdur və bu efir yağlarını qarışdırılmış həmin o kremlərdən istifadə edə bilərlər uşaqlar üçün. Yəni özləri də lavanda efir yağından istifadə edə bilərlər, onun da iyindən, qoxusundan ağcaqanadlar qaçırlar. Həmçinin həkim yay aylarında açıq havada həşəratlardan uşaqları qorumaq üçün yay da olsa pambıq papaqlardan və uzunqol köynəklərdən istifadə etməyi məsləhət görüb. Sağlam nəsillərin yetişməsi üçün qohum evlilikləri olmamalıdır. Hətta qohum evlilikləri ilə bağlı məsələlərə ciddi tədbirlər həyata keçirilməlidir. Şəxslər arasındakı qan bağının yaxınlıq dərəcəsi artdıqca, fəsadların meydana çıxma riski daha da yüksəlir. Bu sözləri Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı olan Hemofiliyalı Xəstələrin Respublika Assosiasiyasının sədri Ayaz Hüseynov deyib. Bu yaxınlarda Ailə Qadın Uşaq Komitəsində deməli dəyərmə masası keçirilmişdi və xüsusən də bu məsələyə yəni ciddi şəkildə yəni diqqət ayrılmışdı. Orada da öz çıxışımda qeyd etdim ki, biz artıq gecikirik əslində. Qanunvericilikdə dəyişikliklərlə bağlı yəni mütləq vacibdir dəyişikliklər ki, qohum evliliyin qarşısına alınması. Çünki bir tərəfdən xəstəliklərin sayı çoxalır. Burada tək hemofiliya deyil, müxtəlif irsi gənsi xəstəliklərdən. Bir çox nadir xəstəliklər var, bəli. Ölkəmizdə tüğyan eləyir. Özdə xüsusi zonalara xas olan nadir xəstəliklər peyda olub artıq. Və bir çox hallarda nadir xəstəliklərin müalicəsi həddindən artıq bahalıdır. Bəli. Bu da həm deməli pasient üçün, yəni deməli vətəndaş üçün çətindir. Yəni ailədə bir uşaq əgər ağır xəstəlikdən əziyyət çəkirsə, bütün ailə çox yəni ağır vəziyyətdə olur. Bir tərəfdən deməli dövlət qurumları üçün çox çətindir, çünki bunların deməli müalicəsinə külli miqdarda vəsait ayrılır. Ümumilikdə də ki, ümumilikdə yəni genofondumuza böyük bir zərbə vurulur. Ona görə qısa bir müddətdə düşünürəm ki, bu yəni qanuna da yəni baxılması və deməli təsdiqlənməsi mütləq vacibdir. Həmçinin Ayaz Hüseynov əlavə edib ki, ən azından 3-cü və 4-cü dərəcəli qohumların ailə qurmasının da qarşısı alınmalıdır. Xərçəng bütün dünyada ürək damar xəstəliklərindən sonra ən çox ölümə səbəb olan xəstəlikdir. Üstəlik bu xəstəlik günü-gündən cavanlaşır. Xərçəngin qarşısının alınması üçün düzgün həyat tərzi çox vacibdir. Bu sözləri STV Xəbərin qonağı olan onkoloq Rəana Niftəliyeva deyib. Xərçəngdən qorunmaq, onun qarşısını almaq, hətta ondan tam sağalmaq da mümkündür. Bu qorunmağın yolları bilmək üçün insanlar maarifləndirilməlidir. Xərçəngi əmələ gətirən səbəbləri bilməlidirlər və onların qarşısını almalıdırlar. Və xərçəngin əmələ gətirən səbəblərin ən başlıcası siqaretdir, tütün məhsullarından istifadə etməkdir. İkinci yerdə düzgün qidalanmamaq durur, yəni balanslı qidalanmamaq, karbohidratlardan və yaxud da ət məhsullarından hazır paketlənmiş, tüstüyə verilmiş ət məhsullarından, kolbasa sosislərdən çox istifadə, fast foodlardan çox istifadədir. Eyni zamanda meyvə tərəvəzdən az istifadəsi, həddən artıq qida qəbul edərək piylənmə özü xərçəng xəstəliyinin yaranmasına səbəb ola bilir. Digər səbəblər xərçəngin əmələ gəlməsi, az faizlə infeksiyalar burada rol oynayır, papilloma virus infeksiyası, HIV infeksiyası və s. Həmçinin onkoloq qadınlarda rast gəlinən yumurtalı xərçənginin də simptomlarından danışıb. Yumurtalı xərçəngi qadınlar arasında hər yaşda rast gəlinən bir şişdir.
bədxəstəlik törəmədir. Yumurtalıq xərçəngi yaş artdıqca daha çox rast gəlinir. Yumurtalıqlar qarın boşluğunda, çanaqda yerləşdiyinə görə onların əlamət verməsi biraz gec özünü büruzə verirlər. Ən çox verdikləri qarının aşağı hissəsində ağrı, bəzən isə müayinələr nəticəsində qarın həcminin böyüməsi, qarına mayenin toplanması kimi özünü göstərir. Çünki onlar ən çox metastazı yaxındakı orqanlara verirlər və qarın boşluğuna mayenin toplanmasına səbəb olurlar. Mayene ən çox ultrasəs mayenəsi vasitəsilə, magnet rezonans tomografiya, kompüter tomografiya vasitəsilə bu şişlər aşkarlanır və onlara diaqnoz qoyulur. Həkim ətraf mühitin, yəni ekoloji faktorların bu xəstəliyə az təsir etdiyini və düzgün qidalanma sağlam yaşamla yanaşı müayinələrdən keçməyin də vacibliyini vurğulayıb. Beyində mikroplastik aşkar edilib. Alimlər insanların öddaşlarında və siçanların beynində mikroplastiklər aşkar edib. Mütəxəssislər xəbərdarlıq edir ki, mikroplastiklər yox olmayacaq. Onlar bədənimizdə parçalanıb kiçiləcək. Mikroplastiklər indi hər yerdə, o cümlədən nəfəs aldığımız hava, içdiyimiz su və yediyimiz yeməkdə də var. Yeni araşdırmaya görə bu kiçik hissəciklərin hətta beynə və digər orqanlara da sızdığı ortaya çıxıb. Başqa bir araşdırma nəticəsində məlum olub ki, insanların öd kisəsində də mikroplastiklər var. Bu da pankreatitə və mədəaltı vəzi xərçəngi riskinə səbəb olur. Alimlər mikroplastiklərin sağlamlığımıza təsir göstərə biləcəyinin bütün yollarını araşdırmağa davam edir. Son araşdırmalara əsasən, mikroplastiklər xərçəng və hətta demans riskinin artması da daxil olmaqla bir çox xəstəliklərə səbəb olur. Mütəxəssislər bədənimizə yığılan bu mikroplastiklərdən xilas ola bilməyəcəyimizi proqnozlaşdırır. Vaşinqton Dövlət Universitetinin tədqiqatçıları yoluxucu xəstəliklərə səbəb olan Salmonella və E. coli kimi bakteriyalar arasında bakterial vampirizm adlı yeni xüsusiyyət aşkar edib. Araşdırmalara görə E.coli və Salmonella kimi bakteriyalar bağırsaq və həzm sistemində qan dövranına daxil olaraq ölümə səbəb olur. Alimlər müəyyən edib ki, həyati təhlükəsi olan qan dövranı infeksiyalar vasitəsilə bakteriya kimi qanımıza daxil olur. Bu, insan qanında bakteriyaların qida kimi istifadə edə biləcəyi bir molekul L-serin amin turşusu olduğu üçün baş verir. Tədqiqatçılar bu fenomeni bakterial vampirizm adlandırıb. Eyni zamanda alimlər iddia edir ki, qanında bu bakteriya olan insanlar vampirə bənzər xüsusiyyətlər nümayiş etdirir. Uşaqların ciddi fəsadlar yaradan ağır xəstəliklərdən peyvənd vasitəsilə qorunmaq hüququ var. Məhz bu səbəbdən immunlaşdırmanın gücləndirilməsi mühüm əhəmiyyət kəsb edir. Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı, Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktorunun müavini Afaq Əliyeva uşaqlara vurulacaq ən vacib peyvəndlərdən danışıb. Aprelin 21-dən 27-sinə Ümumdünya İmmunlaşdırma Həftəsidir. Ümumdünya İmmunlaşdırma Həftəsi ictimaiyyətin diqqətini yoluxucu xəstəliklərdən qorunmaq üçün əsas profilaktik tədbirlərdən olan immunizasiyaya cəlb etmək məqsədi daşıyır. Peyvəndlər hər il milyonlarla insanı xəstəlikdən, əlillikdən və ölümdən xilas edən əsas sağlamlıq tədbirlərindən biridir. İmmunizasiya hər il 2-3 milyon insanı diftiriya, titanus, göyüs gürək, qızılca, parotit və məxmərək kimi infeksion xəstəliklərdən qoruyur. Ömründə bir dəfə vərəm əleyhinə peyvənd alır, o da doğum evində ilk 12 saat ərzində bu peyvəndi almalıdır ki, onun uşağı 1 yaşına qədər ətraf mühitdə vərəm çöpləri var. Hər bir yaşda insan yoluxa bilər. Amma 1 yaşa qədər müddətdə bu vərəmə yoluxarsa, vərəm meningiti verə bilər, çox ağır formada vərəm verə bilər və uşaq ölə bilər. Və o peyvəndi hökmən uşaq almalıdır. Gepatit peyvəndini almalıdır, doğum evində mono vaksina ilk 12 saat ərzində alır. Sonra həmin peyvənd 2 aylığında, 3 aylığında, 4 aylığında kombinə olunmuş vaksinin tərkibində alır. Bizdə 5 valentli vaksin var. Göz girək, diftiriya, tetanus, B tipli hemofil infeksiya, gepatit. Yəni 5 infeksiyaya qarşı bir peyvənd vurmaqla biz onun tərkibində də gepatit var. Bu gepatit komponentini uşaq 2 aylığında da, 3 aylığında, 4 aylığında alır. Həmçinin Afaq Əliyeva bildirib ki, peyvəndlənmə prosesini davam etdirmək lazımdır. Əks halda xəstəliyə yoluxma riski ola bilər, deyə Afaq Əliyeva bildirib.
Reanimasiya xəstələrinin əllərini tutacaq robot qol hazırlanıb. Ərzurum Atatürk Universitetinin alimləri COVID-19 dövrünə əsaslanaraq huşunu itirmiş xəstələrə, xüsusən də xəstəxananın reanimasiya şöbələrində müalicə prosesi zamanı qohumların əlindən tutmuş kimi hiss etdirən əl formalı terapevtik toxunma cihazını icad edib. Ərzurumda həm də xəstələrin müalicə prosesinə kömək etmək üçün yeni bir araşdırma aparılıb. Universitetin elmi tədqiqat koordinasiya bölməsi tərəfindən dəstəklənən və ATO Teknokentdə inkişaf etdirilən cihaz haqqında xəstəxanaların reanimasiya şöbələrində çalışan tibb bacılarından da müsbət rəy alınıb. Cihaz insan əli hissi ilə yanaşı, yaxınlarından uzaqda, reanimasiyada müalicə olan xəstələrdə müsbət təsir yaratmaq üçün hazırlanıb və cihaza musiqi və ya Qurani Kərimin ayələri kimi səslər əlavə edilib. Yatan xəstənin əlinə xüsusi materialdan hazırlanmış əl formalı cihaz yerləşdirilir və baxdaşırı sıxma refleksləri həyata keçirir. Qadınların çox sevdiyi bir sıra prosedurlar sağlamlıq üçün ciddi risklər yaradır. Endokrinoloq Yulia Krivoviyaz prosedurların ciddi təhlükələrini açıqlayıb, mütəxəssisin fikrincə arıqlamaq, dəri və saçları yaxşılaşdırmaq üçün tətbiq edilən dərialtı implantlar sağlamlığa çox ciddi zərər vurur. Həkim deyib ki, gözəllik salonlarında arıqlamaq, cavanlaşdırmaq və dərini bərpa etmək üçün vitamin damcıları araşdırma olmadan vurulduqda istifadəsi anafilaksiya kimi allergik reaksiyaya səbəb ola bilər. Belə bir prosedurun daha əvvəl mümkün riskləri nəzərə alınmalıdır. Həmçinin mütəxəssis qeyd edib ki, bu cür üsullar orqanizm üçün çox təhlükəlidir. Endokrinoloq salon prosedurlarını seçərkən diqqətli olmağı və qeyri-ənənəvi gözəllik prosedurlarına qərar verməzdən əvvəl həmişə həkimlə məsləhətləşməyi tövsiyə edib. Spirtli içkilərin təhlükəsiz dozası anlayışı yoxdur. Spirtli içkinin qəbulu tək qaraciyərə deyil, bütün orqanizmə mənfi təsir göstərir. Müəyyən dozalarda spirtli içkinin sağlamlığa faydası ilə bağlı bir çox mif və yanlış fikirlər var. Lakin onun faydalarını göstərən heç bir etibarlı araşdırma yoxdur. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Alkoqolun təhlükəsiz dozası anlayışı yoxdur. Bu mənim şəxsi fikrimdir. Alkoqol orqanizma ümumi olaraq və qaraciyərə xüsusən çox zərərli təsir edir. Qaraciyərdə çirroz yaradır və sonra isə ağırlaşmalara gətirib çıxarda bilir. Cavan insanlar müəyyən yaş dövrünə çatır və başlayır spirtli içkilərdən istifadə etməyə, amma bilmir ki, orqanizm necə qurulub, hansı genetik xəstəlikləri var, yanaşı bir problemləri ola bilsin. Başlayırlar spirtli içkiləri qəbul etməyə. Bir dəfə, iki dəfə fikirləşirlər ki, heç nə olmaz, qaraciyər bərpa olan bir orqandır, sağalacaq, düzələcək, heç bir problem yaratmayacaq. Spirtli içkilərin qəbulundan sonra yaranan qaraciyər xəstəliklərini kərtənkələ quyruğu ilə müqayisə edib. Amma düşünün, qaraciyərimiz düzdür, bərpa olan bir orqandır, amma qaraciyərimiz kərtənkələ quyruğu deyil. Yəni qopsa, xəstə olsa, patologiyası olsa, sağalacaq, bərpa olacaq müəyyən bir dövrdə, amma tam sağlam qaraciyərə qayıtmaq mümkün olmaya bilər. Ona görə alkoqol içkilərdən uzaq durmağınız məsləhətdir. Həmçinin həkim israrla spirtli içkilərdən bir dəfəlik uzaq durmağı məsləhət görüb. Azərbaycanın xalq artisti Flora Kərimova uğursuz plastik əməliyyatın qurbanı olmağı ilə bağlı açıqlama verib. İfaçı qeyd edib ki, Sevinç Heydərova adlı həkimin kök hüceyrələrdən istifadə edərək yerinə yetirdiyi uğursuz əməliyyatın qurbanıdır. Bu cür prosedurların təhlükələri və fəsadları məsələsi gündəmdədir. Xalq artisti gözlərində fəsadların yaranmağından şikayət edir. Qeyd edək ki, son zamanlar sosial platformalarda kök hüceyrələrinin kosmetik məqsədlər üçün istifadəsi geniş şəkildə reklam olunur. Azərbaycanda kök hüceyrə əldə etmək üçün sertifikata malik yeganə laboratoriya Mərkəzi Elm və Təhsil Nazirliyinin Genetik Ehtiyatlar İnstitutunda fəaliyyət göstərir və bu laboratoriyanın əsas vəzifəsi kök hüceyrələrinin istifadəsi ilə bağlı klinik tədqiqatlar aparmaqdır. Yeri gəlmişkən onu da qeyd edək ki, kök hüceyrələr orqanizmin bütün toxumalarında olur və ən yaxşı hüceyrələr yeni doğulmuş uşağın göbək bağından əldə edilən hüceyrələrdir. Onlar daha yüksək bərpa qabiliyyətinə malikdir. Kosmetologiyada ən çox istifadə edilən kök hüceyrələr qulağın arxasından alınan dəri toxumasının kiçik bir parçasından əldə edilir. Bu hüceyrələr üz və boyun dərisinə yer edilir ki, onu cavanlaşdırsın.